Gəncənin Avropa İdman Şəhəri adını alması ilə əlaqədar tərtib olunan tədbirlər planına əsasən çempion əyləncəli idman oyunları çərçivəsində ata, ana və mən idman ailəsi yarışı keçirilib. Layihə dekabrın 4-dən 8-də də Göygöy rayonunun Olimpiya İdman kompleksində təşkil edilib. Yarışda Gəncə, Mingəçevir, Göranboy, Göygöy, Gədəbəy, Şəmkir, Tovuz və Qazaxdan 8 ailə komandası mübarizəyə qatılıb. Yarış iştirakçıları hər biri 3 nəfərdən ata, ana və övladdan ibarət olub. Gənclər və İdman Nazirliyi adından belə deyək, bunu da yüksək qiymətləndirirəm və fikirləşirəm ki, belə tədbirlərin çox olması tək idmançılar arasında yox və ailələr arasında da, ata-analar arasında da, valideynlər arasında da idmana, bədən tərbiyəsinə təbliğatını möhkəmləndirir, gücləndirir. Sevindirici haldır ki, Avropanın idman şəhərlərindən seçilməsi və Gəncə şəhərimizin öz ərazisində idman tədbirlərinin keçirilməsi, bu da idmana böyük dəstək, böyük qayğıdır.